Salam əleyküm, əziz dostlar. Hamınızı ürəkdən salamlayıram. Sadəcə olaraq bir məsələyə toxunmaq istəyirəm. Əziz dostlar, neçə gündür Instagramda yazılan bəzi mənasız və səviyyəsiz mövzuya toxunmaq istəyirəm. Bu nədir belə yazırsınız ki, əlbəttə ki, dediyim söz hamıya aid deyil, bəzi insanlara aiddir. Yazırsınız ki, kimsə az kömək elədi, kimsə çox kömək elədi, filan müğənni xəstəyə az yardım elədi, filan müğənni çox yardım elədi. Sizcə az və çox yardımın fərqi var ki, siz fərq sayırsınız, onda fərq görürsünüz. Düzgün eləmirsiniz. Bir də görürsünüz, hərdən kiminsə xəstəliyini paylaşanda biz yazırıq ki, hətta hərə bir manatdan belə köməklik eləsə, yəni o insan sağala bilər. Amma siz 200 manat yazılan insana yazırsınız ki, utanmır 200 manat. Siz özünüz 200 manat kiminsə xəstəliyinə kömək eləyirsiniz, ay onu yazan insanlar. Siz yazırsınız ki, Aygün Kazımova utanmır 200 manat. Utanan sənsən, Aygün Kazımova niyə utanmalıdır ki? Sən sevin ki, hələ o siyahıda Aygün Kazımova kimi müğənninin adı var. Birincisi, mən Aygün Kazımovaya da zəng eləməmişəm. Aygünün köməkçisi öz maaşını vermişdi. Sadəcə olaraq, hörmət əlaməti olaraq Aygün Kazımovanın adını yazdırmışdı siyahıya. Və siz bu hörməti başa düşmürsünüz. Və başlayırsınız insanları kim çox pul veribsə onu tərifləməyə, kim az pul veribsə onu pisləməyə. Deməli, kim əgər az məbləğ ayırırsa hansısa xəstəyə, deməli, o pis adamdır. Hə, belə olmaz axı. Bəs onda həmin insanı o qədər qıcığa gətirirsiniz ki, həmin insan başqa vaxt kiməsə kömək eləyər bir də, eləməz. Ona görə də belə eləməyin. Belə eləmək lazım deyil. Köməyin azı çoxu olmaz. Kim nə kömək eləyibsə, Allah canını sağ eləsin. Allah onun min əvəzini versin. Biz kömək eləmişik. İndi nələrsə yazırsınız, nə edirsiniz, mən onu deyə bilmərəm. Amma sadəcə olaraq onu demək istəyirəm ki, olmaz. Şəxsən, mən heç Aygün Kazımova ilə danışmamışam bu barədə. Mən Almaz xanımla danışmışam. Aygün Kazımova Moskvada toydaydı. Almaz xanım öz şəxsi maaşından 200 manat göndərib. Pislik eləyib bəyəm. İndi götürüb yazırsınız ki, filan müğənnilər bu qədər verib, Aygün bu qədər verib. Aygün niyə çox verməlidir ki? Aygün də insandır da. Aygün niyə çox verməlidir ki? Aygün Kazımovanın işçisi sağ olsun ki, Aygün Kazımovanın adının qabağında plus yazılsın deyə öz maaşını verdi. Və siz buna görə götürüb ağzınıza gələni yazırsınız. Filan kəs niyə çox verib, filan kəs az verib. Siz özünüz yaxşılıq eləyirsiniz bəyəm. Bax, belə şeylər eləyəndə insan küsür və heç kimə yaxşılıq eləmək istəmir. İnsan heç kimə görə əziyyət çəkmək istəmir. Və başqa xəstələr də gələndə artıq rədd eləməyə çalışırsan. Mən çox xahiş eləyirəm ki, siz belə eləməyin, küstürməyin cəmatı. Niyə görə eləyirsiniz belə şeyləri? Nəysə, eybi yoxdur. Bax, belə olur ki, müğənnilər heç kimi yaxına buraxmır, heç kimin sözünü eşitmir. Nə bilim. Və sonra da deyirlər ki, filan müğənni heç kimə heç nə eləmədi. Bax, belə eləyirsiniz ki, eləmir də. Yazıq müğənni neynəsin? Çox böyük səhv eləyirsiniz onu yazan insanlar. Vəbşə, ümumiyyətlə, sizə nə lazımdır? Siz yazmağa söz tapmırsınız. Bu qədər insan ucuz yazılar nətər yaza bilər ki? Yəni, daha maraqlı şeylər yaza bilərsiniz də. Daha maraqlı, gündəmdə olan başqa maraqlı şeyləri yaza bilərsiniz. Düşünürəm ki, bunu yazmaq lazım deyil. İnsan nə qədər geri zəkalı olmalıdır ki, insan otursun fikirləşsin ki, filan kəs bunu verdi, bu bunu verdi, sən pulu... Götürüb yazıblar ki, sən özün pul vermisən? Bəli, mən özüm vermişəm. Siyahıdan əvvəl vermişəm özünə. Başqa nə atçot verim sizə? Başqa nə lazımdır? Hesabat verim də sizə. Biraz pərdə saxlayın da. Biraz pərdə saxlamaq lazımdır. Bəzi müğənnilər ona görə sizlə pərdə saxlayır. Canlı yayıma girmir. Sizi cavablandırmır. Sizə salam vermir. Yəni, o cürə müğənnilər
Ba həmişə hörmətli qalır. Amma sadə müğənnilər həmişə hər sözü eşidir. Mən xahiş edirəm ki, müğənnilərlə arada pərdə saxlayasız. Və bəzi xəbər portallarından xahiş edirəm ki, yazmayın belə şeyləri. Gözəl şeyləri yazın, yəni insan zəhmətini dəyərləndirin. Qoyun day da insan həvəslənsin. O 200 manatı verən adam o qədər həvəslənsin ki, çıxarsın 200 manat da versin. Sonra o birisi xəstəyə, çıxarsın ona da 200 versin. Çıxarsın buna da 200 versin. Amma siz belə şeyləri deyəndən sonra insan az qalır tövbə eləsin yaxşılıq eləməyə. Səhv deyirəm. Olmaz axı belə şeyləri eləmək. Məni o boyda müğənni ilə üz-üzə qoyursunuz və yaxud da məni o birisi müğənnilərlə üz-üzə qoyursunuz. Olmaz belə şeyləri eləmək. Biraz hörmət eləyin müğənnilərimizə. Müğənnilərimiz pis günlərdə hamıya dəstək olmağa çalışırlar. Öz balalarının boğazından kəsib, imkanı olmayan başqa bir xəstəyə kömək eləməyə çalışırlar. Yəni, bizi məcbur eləməyin ki, biz də eləməyək belə şeyləri.